Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Avropada pensiya yaşı 74'e kaldırılır. Keçmiş Avropa Parlamentinin deputatı, Yunanistan Başka Yol Partiyasının sədri Profesör Notis Marias Avropada pensiya yaşının 74 yaşa kaldırılması prosesinə başlandığını elan edib. Marisin sözlərinə görə onlar 2020-ci ilin sonundan bu prosesə başlamaq istəyiblər. Siyasetçi bildirib ki, oktyabrın 13-də Avropa İttifaqlar Şurası 2020-1512 sayılı üzv dövlətlərin məşğulluq siyasətinin rəhbər prinsipləri haqqında qərarını təqdim edib və bu qərar 19 oktyabr 2020-ci ildə Avropa İttifaqının rəsmi jurnalında dərc olunub. Pensiya qanunvericiliyi sahəsində islahatlar gedir. Pensiya fərqinin daraldılması, iş ömrünün uzaldılması və aktiv qocalma strategiyalarına əsaslanmalıdır. Bəs Avropada başlayan bu proses Azərbaycana da təsir edə bilərmi? Oxu24.com xəbər verir ki, bu barədə Referans Azad Danışan Milli Məclisin İqtisadi Siyasət Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov bildirib ki, pensiya yaşının hazırki dövrdə kaldırılması düzgün olmaz. Bu məsələ uzun zamandır ki, Avropada müzakirə olunur. Fransalı deputatlar daha çox bunun reallaşmasını istəyirlər. Amma hazırda Avropa ilə Azərbaycanı müqayisə etmək düzgün olmaz. Birincisi, Avropada pensiyaya çıxan şəxslərin aldığı məbləğ kifayət qədər yüksəkdir və fikir versək, görərik ki, Avropanın pensiyaya çıxan insanları demək olar ki, bütün dünyanı gəzindi ilə məşğuldurlar. İstədikləri kimi gəzirlər, istirahat edirlər. Yəni, onlar Azərbaycanla müqayisə edilə bilməz. Hazırda Azərbaycanda pensiya yaşının 65 olması belə ciddi narahatlıq doğurur.